Mən ortalama bir Azərbaycan gənciyəm. Hər şeydən narazıyam. Xalqdan, hakimiyyətdən, ölkənin iqtisadiyyatından, cəmiyyətin pozğunluğundan, bir sözlə ölkədəki hər şeydən. Soruşsaz ki, bəs bunların düzəlməsi üçün nə eləyirsən? Cavab verə bilməyəcəm. Çünki özüm də onlardan biriyəm. Məsələn, hər axşam yorğun halda işdən evə qayıdanda TikTokda pozğun adı verdiyim insanların canlısında yatıram. Narazılıqsa sadəcə sözlərdən ibarətdir. Mən ortalama bir Azərbaycan gənciyəm. Böyük ehtimalla IQ səviyyəm 90-dan aşağıdır. Bəlkə də heç IQ səviyyəsinin nə olduğunu belə bilmirəm. İşim gücüm ancaq insanların həyatına və geyiminə qarışmaq, inkişafa can atan gəncləri görəndə onlara lağ eləməkdir. Bir sual yaranır. Bəs bunları necə bacarıram? Çox sadə. Çünki bunları eləmək üçün düşünməyə ehtiyacım yoxdur. İnstinktlərim hamısını özü həll eləyir. Məsələn, məşhur bloqerlərin hamısını tanıyıram, amma Nietzsche ya da Schopenhauer kimdir deyə soruşsaz, bilməyəcəm. Mən ortalama bir Azərbaycan gənciyəm. Həyatım boyu bir dənə də kitab oxumamışam. Çünki mənə görə kitab oxumaq faydasızdır. İnsana heç nə qazandırmır. Düşünürəm ki, hər kəs yalnız Quranı oxumalıdır. Amma onu da oxumamışam. Gündəlik məşğuliyyətlərimin əksəri TikTok və Instagramda Reels videolarına baxmaqdan ibarətdir. Amma xəbərim yoxdur ki, bu məni gündən-günə kapitalizm köləsinə çevirən dopamin aludəçiliyindən başqa bir şey deyil. Mən ortalama bir Azərbaycan gənciyəm. Sözdə ailə dəyərlərinin, mənəviyyatın, vicdanın hər şeydən önəmli olduğunu desəm də, istənicə pul qazanmağın hamısından vacib olduğunu düşünürəm. Pulum olsa, qalan hamısının düzələcəyini sanıram. Amma bilmirəm ki, bu mənim öz fikrim yox, sadəcə doğulub böyüdüyüm cəmiyyətin mənə yeritdiyi kapitalist sistemin tələbləridir. Hansı ki, mən o sistem üçün sadəcə azad olduğunu düşünən və bu halından razı olan bir köləyəm. Ölkəmiz bilirsiniz niyə inkişaf eləmir? Çünki gənclərimizin 90% eynən dediyim kimidir. Yerdə qalan ağıllı kütlə də elə onlar kimi sadəcə özünü fikirləşir. Mən bir dənə gənc görmürəm ki, öz mənfəətini güdməsin. Elədiyi nə isə öz xeyri üçün yox, başqası üçün eləsin. Ağıllı olanlar ya çıxıb gedir xaricə, ya da burada qalır nəsə eləyir, amma o da özü üçün. Cəmiyyət üçün, xalq üçün, inkişaf üçün nəsə eləyən çox azdır. Yox qədər az. Və ortaya belə böyük bir cahil kütlə çıxır. Kim nə deyir desin, bir xalqın rifahı üçün balacadan böyüyə hər kəs nəsə eləməlidir, yoxsa o xalq məhv olmağa məhkumdur. Dostoyevskinin dediyi kimi, bir xalq öz dəyərlərinin dünyanı xilas edəcək yeganə sistem olduğuna inanmadan böyük bir mədəniyyət ola bilməz. Bu gün o səviyyədə inkişaf eləməmiş sivilizasiya olduğumuz ortadadır və bunun günahkarı biz deyilik. Amma 20 ildən sonra eyni səviyyədə qalsaq bunun səbəbkarı biz olacağıq. Gəlin buna imkan verməyək. Ən azından bir kitab oxuyanda yanımızdakının da oxuması üçün nələrsə eləyək. Bəlkə o da bir gün başqasına oxudar.